bir qızıl üzüyü istehsal eləvəyi üçün 20 ton toksik tullantının yarınmasına səbəb olur. Təsəvvür edirsiniz bu nə demək? Biz üzüyü sattıq, gəlir götürdük. Sonra o 20 tonu təmizləmək üçün bir üzüyü satıb e, təmizləyə bilərsiniz? Yox. Deməli ikinci növbədə mən transsahərət çaylardan danışmaq istəyirəm. Transsahərət çay nədir? ən azı 2 dövlətin ərazisindən keçən çaya deyilir. Daha çox da ola bilər. Məsələn, Kür çayı Türkiyədən başlayır, Gürcüstanı keçir, sonra Azərbaycan ərazisinə daxil olur. Bu tip çaylara transsahə çayları deyilir. Bizim 2 böyük transsahə çayımız var: Aras və Kür çayları. Burada problem nədan ibarətdir? Biz bu çayların çirklənməsini idarə edə bilmirik. Və ya yuxarıda Türkiyədə və ya Türkiyəstanda kimsə burdan çox su götürürsə, bunu da təsir edə bilmirik. Yəni bu bizim əlimizdə deyil. Və bu çaylar hər cür çirkləndiricilərlə çirkləndirilə bilər. Ermənistandan Azərbaycana irili xırdalı 20-dən çox bu cürə kiçik çay gəlir. Və mən ən böyüklərini sayım sizə. Aksıstafa çayı, Həsənsu çayı, bazar çayı, oxçu çayı, bəs çayı, arpa çayı Bunlar Ermənistan Respublikasından Azərbaycan Respublikasına gələn transsahə çaylarıdır. Bu çaylar Ermənistan Respublikası ərazisində çirkləndirilir və çirklənmiş halda Azərbaycan ərazisinə daxil olur. Bəs hansı tullantılarla çirkləndirilir? Bu çaylar hamısı təhlükəli tullantılarla çirklənir. Təhlükəli tullantı nədir? İnsanla təması zamanı insan sağlamlığına çox ciddi təsir verə bilən bir tullantıdır. Buna biz təhlükəli tullantı deyirik. Ağır metallar bunların başında gəlir. Qurğuşun, arsen, kadmiyum, sink. Bu lipidən. Məsələn qurğuşunla çirklənmə zamanı əgər bir uşaq, balaca uşaq qurğuşunla çirklənərsə bədəni onun onda beyin inşaflı ləncəyir. Və bu uşağın gələcək bacarıqlarına mütləq mənada təsir eləyir. Arsenla çirklənmə uşaqlarda qısa boyulluq yaradır. Cibeylə çirklənmə digər xəstəlik, ciddi xəstəliklər yarada bilər. Xərçəng yarada bilər insanlarda. İndi nə baş verir? Məsələn götürək oxçu çayını. Oxçu çayı, deməli Ermənistanın Sunik vilayətindən bizim Zəngəzur adlandırdığımız ərazidən Azərbaycan ərazisinə daxil olur. Qafan rayonundan Zəngilan ərazisinə Burda nə baş verir? Oxçu çayının hövzəsində, yəni onun qolları var. 2 qolu var. Birincisi, birinci qolu Çığı qoludur. Ermənilər Ceq deyir. İkinci qolu Noraşenik. Və bu qollar üzərində çoxlu, deməli, mis, malibiden, arsen, qızıl ehtiyatları varcı. Onu onlar, deməli, istismar eləyirlər və çıxardırlar. Və çıxardılan zaman da çirklənmə baş verir. Bu tullantlar birbaşa çaylara axdılar və sonra heç vaxt təmizlənmir. Bəzən biz qızıl çıxarılmasına çox effektiv, gəlirli bir sahə kimi baxırıq. Bu belə deyil. Mən sizə bir məlumat verim. Bir qızıl üzüyü istehsal etmək üçün 20 ton toksik tullantının yaranmasına səbəb oluruq. Təsəvvür edirsiniz bu nə deməkdir? Bir qızıl üzük, kiminsə barmağında olan bir qızıl üzük və 20 ton toksik tullantı. Yaxşı, bu yarandı. Biz üzüyü satdıq, gəlir götürdük. Sonra o 20 tonu təmizləmək üçün bir üzüyü satıb ıı, təmizləyə bilərikmi? Yox. Ona görə də mən hesab edirəm ki, qızıl istehsalı çox effektsiz, gəlirsiz bir sahədir. Deməli, belə bir yer, çox mənzərəli, gözəl bir yer təsəvvür edin. Bolsulu çay, onun qırağında yaxşı bir kənd. Çayda çox qiymətli balıqlar yaşayır. Kəndin məhsullarla torpaqları var. Kartop peçərlər, taxıl peçərlər. Mal heyvan saxlayırlar. Çox yaxşı məhsullar götürürlər. Uşaqlar sağlam böyüyür. Məktəb var və birdən-birə kimsə gəlib deyir ki, kəndin yuxarısında çox zəngin qızıl yataqları var. Və yerli əhalini, yerli icmanı aldadırlar. Biz sizi burada işlə təmin edəcəyik. İndi siz aya 500 manat qazanırsınızsa, biz sizə 1000 manat verəcəyik və iş başlayır. İş başlayandan düz 10 il sonra kəndə halısı başa düşür ki, onlar aldadılıb. Onların kəndindən artıq köçmək lazımdır. Burada yaşayış mümkün deyil. Çayda balıq yoxdur. Torpaq zəhərlənibdi. Uşaqlar xəstədir. Uşaqlar ölür. İnsanlar qısa ömürlü olubdu. Bu durumu qızılın xeyri. Ona görə də, ona görə də bu tip fəaliyyətlərə başlamazdan əvvəl çox diqqətli olmaq lazımdır. Amma neyn eddilər? Zəngəzurda Oxçuçay çox bolsuulu bir çay idi. Saniyədə 10 kub onun suyu var. Çox qiymətli mineral maddələrlə zəngin olan bir su. 10 kub bilirsiz nə deməkdir saniyədə? Bakı əhalisi bu gün bütün Bakı əhali saniyədə 3 kub su işlədir. Yəni 3 dəfə Bakı şəhərini o su ilə təmin etmək olardı. Amma neyn eddilər? Qacarda mis-molybdən kombinatı tikildi, Qafanda tikildi o çığı çayı çığı onlar qəqi deyil çığı deməli qədim türk tayfalarıdır çığılı eşitmisiniz siz də belə bir deməli o çığı qəbiləsindən olan çığı tayfasından olan adama deyilir o o çayın üzərində çoxlu mədənlər açdılar hansı ki çox mənzərəli yerlər idi və çirkləndirdilər abay ağadını çəkdik tullantlarla çirkləndirdilər indi özləri də çox pis vəziyyətdə qalıb və Azərbaycanı da çox pis vəziyyətdə qoyublar bu çayın suyu bu gün heç bir məqsəd üçün yararlı deyil. Məsələn deyək, orada Kavant Kavant mədəni olubdu. Bu Kavant mədəni e, hələ Sovet illərində bu istismar olunurdu. Yoxdu daha qızıl qutarıb. İndi nə var orada? Deməli qızıl istehsalından sonra o ciçləndiricilər var. Onlar xüsusi özlü maddə vasitəsilə daşınır həmin yerə. Necəsən? Məsələn təsəvvür eləyin ki, bir e, maye axır, onun 30 faizisidir, 70 faizi çirkləndiricidir. Həmin yerə axır, həmin hovuzda toplanır, su buxarlanır və çirkləndiricilər qalır. Bax, Kavant mədənində elə bir çirklənmə, buxarlanma hovuzu var. Həmin hovuzda 100 milyon tonlarla təhlükəli tullantılar var. İndi yağış yağanda həmin yağış suları həmin mədənin o təhlükəli keçmiş mədən təhlükəli tullantıları ilə qarışır, həll olur və axır çayı zəhərləndirir. Yəni bu zəhərlənmə əbədi bir zəhərlənmədir. Bunu təmizləmək çox çətindir. İndi mən eşit, məsələn bazarsay üzərində dastacher kombinatı olub. Kombinat bağlanıbdı. Yoxdur. Daha qızıl istehsalı, mis istehsalı heçnə yoxdur. İş yerləri yoxdur. Amma çirklənmə mənbəyi kimi bax həmin orada o çirklənmə hovuzu böyük bir ərazidə qalıb. Düz Qafan şəhərinin üzərində böyük bir Çirklənmə hovuzu var. Dünyada ən böyük çirklənmə hovuzu bu. 5 kvadrat kilometr onun ərazisi var. Mən ötən il bir konfransda olanda Ankarada bir Erməni geoloq orada çıxış edirdi ki, qorxuruq. Bir zəlzələ olsa, bütün o hovuzda olan çirkləndiricilər şəhərin üzərinə gələcək. Bütün bunları qoyuram bir yana. Bu bunların öz işi, amma öz işləri deyil axı. Bu həm də Azərbaycanı təsir eləyir. Azərbaycan çirklənmiş su alır. Bir faktı da deyim. 2000-ci ildə bunların ağlıları nə qərara gəlirlər? Qafan şəhərinin Zibilxanasını Qafan şəhəri sərhədə çox yaxındır. Zibilxanasını düz sərhədin yaxınında, o üzünə Azərbaycan tərəfdə yaratmaq. Və düz Oxçu çayının məcərasına 2000-ci ildən 2020-ci ilə kimi bütün Qafan şəhərində olan zibil həmin çay yenidən həmin çayın məcərasına tökülür və onu yandırırlar. Çox təhlükəli maddələr yaranır orada unda Azərbaycan deyənəsən. Saniyədə 10 kub suyu, çirikli suyu biz alırıq. Biz bunu necə yeya bilərik? Deməli Azərbaycan əlbəttə bu illər ərzində müəyyən cəhdlər edibdi bu problemləri həll etmək üçün. Belə bir beynəlxalq konvensiya var, transsərhəd çayların, daha doğrusu transsərhəd su axarlarının və göllərin qorunması konvensiyası. Azərbaycan bu konvensiyaya qoşulub. Bu konvensiyaya qoşulan hər hansı bir dövlət öz üzərinə öhdəlik götürür ki, mənim ərazimdən qonşu dövlətin, həmçinin başqa bir dövlətin ərazisinə keçən çayı mən çeşimləndirməyəcəm. Mən onu təmiz halda verəcəm. Mən öz ərazimdə çox su götürməyəcəm. Mən qonşu aşağıda, məndən aşağıda yerləşən tərəfə də fikirləşəcəm. Azərbaycan bu konvensiyaya qoşulub, nə Gürcüstan qoşulub, nə Ermənistan qoşulub. Yəni bu tərəflər qoş. Niyə qoşulmurlar bu konvensiyaya? Çünki sərfəli deyil. Biz yəni bu konvensiyalar vasitəsilə tələb etməliyik ki, onlar da öz öhdəliklərinə öhdəlik götürsünlər və bu konvensiyaya qoşulsunlar və öz deməli su axarlarını, tranzit su axarlarını, transsərhəd su axarlarını təmin saxlasınlar. Bir şeyə mən misal çəkim. Bax, Xəzər dənizində çox qiymətli balıqlar yaşayır, da biz bilirik. O balıqların ən qiymətliləri dənizdə kürü tökmür. Onlar kür çayına çıxırdılar, kürdən araza gəlirdilər. Arad çayından isə məsələn Oxçu çayı kimi çaya gedirdilər. Ən yuxarıda da daşlılıqlarda, dağlıq ərazilərdə onlar kürü tökürdülər. Həmin kürü daşlara yapışır ki, aşağıya getməsin. Və balıqlar müəyyən bir formaya gələndən sonra üzük gəlirdilər Xəzər dənizində. Yoxdur bunlar. Bunlar heç biri yoxdur. İndi oxçusay hara axacaq? Oxçusay bizim o təzə tikmək nöldümüz, xuda fərin soğan barınaqaz. Yəni çişləndirəcək. Mütləq mütəxəssislərin iştiraci ilə müəyyən həllələr işlənilməlidir. Müəyyən həllələr göstərilməlidir ki, bizlər nə edə bilərik ki, bu problemlərdən qurtulaq, bu problemlərdən azad olaq. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin patron icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmək imkanı əldə edəcəksiniz.